Salam əziz izləyicilər, bugün daha uğurlu bir nəticəmi sizinlə paylaşmaq istəyirəm. Fərid bizə müraciət edəndə hər iki gözündə miyopiya var idi. Dünən icra etdiyim Alzheimer əməliyyatından sonra bugün 100% görməsi var. Öz təəssüratlarını sizinlə paylaşacaq. Salam, mənim adım Fəriddir, 24 yaşım var. Mən artıq 4 ildir ki, zəif görürdüm və əziyyət çəkirdim zəif gördüyümə görə. Əməliyyatdan sonra çox rahat hər şeyi görürəm, əməliyyat rahat keçdi. Buna görə də Gülşən xanıma çox təşəkkürümü bildirirəm və hamıya tövsiyə edirəm.